Heç şübhəsiz ki, Rusiyanın bizim bu Qarabağda həyata keçirdiyimiz əməliyyatlara səssiz qalması və yəqin ki, pərdə arxası hətta razılıq verməsi Paşinyanın son davranışları ilə bağlı oldu. Bilirsiniz, hər şeydən göründü ki, Paşinyan son qərarlarını verib və həqiqətən də Ermənistanı Rusiyanın orbitindən çıxardır. Növbəti mərhələ nə ilə başladı? Paşinyan La Republika qəzetinə müsahibəsində dedi ki, Rusiya bizim təhlükəsizliyimizin tam təminatçısı ola bilməz. Artıq Rusiya regionu tərk edir. Və sonra da sürətlə Rusiyadan aralanmağa və qərbə yaxınlaşmağa başladı. Bir-birinin ardınca silsilə addımlar atdı. Ən önəmlisi, əlbəttə ki, Paşinyanın özünün artıq parlamentə müraciət edib Beynəlxalq Cinayət Məhkəməsinin statusunu qəbul etməyə çağırması oldu. Bu sənədin Ermənistan tərəfindən qəbul edilməsi Ermənistanın üzərinə öhdəlik qoyur ki, Putinin haqqında həbs qərarını yerinə yetirsin. Yəni, bu çox ciddi şəkildə Rusiyaya meydan oxumaq idi. Paralel olaraq, Amerika Birləşmiş Ştatları ilə hərbi təlimlər başladı. Paralel olaraq, Ermənistan kollektiv təhlükəsi müqaviləsində mövqelərindən imtina elədi. Yəni, Ermənistan tam olaraq qopur Rusiyadan və qərbə üst tutur. Və Rusiya aciz şəkildə bunu seyr eləyir, Paşinyana qarşı böyük PR kampaniya aparır, Ermənistandakı Rusiya pərəst qüvvələr əlindən gələn eləyir, amma etiraf eləmək lazımdır ki, Paşinyan yetərincə siyasi səriştə göstərir və Rusiya onu devirə bilmir, hələ də devirə bilmir. Və şübhəsiz ki, Rusiyanın məqsədlərindən biri də bu idi ki, Azərbaycana bu kart blanşı verməkdə, nəticə itibarilə bu bir təkan ola bilər ki, nəhayət Paşinyanı devirə bilsinlər. Amma yetərli olmadı bu. Mən bu günlərin ərzində Ermənistanda gedən prosesləri diqqətlə izləyirəm. Xüsusilə də dünən axşamki mitinglər çox önəmli idi. Yəni o emosional olaraq onlar üçün o partlayış effekti dünən verilməli idi. Qarabağdakı separatçı ordu təslim olur. Orada böyük itkilər var və Qarabağda artıq faktiki separatizmə son qoyulur. Yəni Ermənistan ictimaiyyəti nə eləyə bilərdisə, məncə emosional olaraq onun piki dünən idi. Mən bundan sonra onun çox da güclənəcəyini düşünmürəm. Amma dünən biz nə gördük? Dünən deməli demək o mitinglərin pik vaxtında bir neçə min adam vardı. Paşinyana qarşı etiraz edənlər. Bir neçə min adam idi. Yəni çox kiçik bir miting idi. Baxmayaraq ki, Ermənistanda həqiqətən bütün azadlıqlar var. Hətta soyuq silahla silahlanmış, polisə daş atan insanların da toplaşmağına imkan tanınır. Sona qədər deməli tolerant yanaşırlar o etirazçılara. Amma bu cür azadlıqlar şəraitində Ermənistan mediasının 70% həmin o Rusiya yönümlü müxalifətə məxsusdur. Onlar milyonerdilər, onlar zəngindilər, bugün mediaya nəzarət edirlər, parlamentdə təmsil olunurlar. Bütün bu imkanlarla sərbəst toplaşma azadlıqları tam mütləq mənada var. İstənilən yerdə toplaşırlar, istənilən yerdə yolları kəsirlər. Amma cəmi bir neçə min adam toplaşdı. Bir neçə min adam. Niyə görə bu belə oldu? Burada bir neçə faktor var. Bizim üçün də önəmlidir bu. Biz sadəcə indi Ermənistanı təhlil etmirik açığı. Azərbaycan cəmiyyətinin də buradan özü üçün çıxarmalı olduğu nəticələr var. Birinci faktor ondan ibarətdir ki, bugün Paşinyana qarşı o revanşist mövqeydə çıxış eləyənlər həmin o Köçəryan-Sarkisyan tandemidir. Onlar uzun müddət Ermənistanda hakimiyyətdə olublar. Baxmayaraq ki, Ermənistana hətta hərbi qələbə yaşadıblar. Yəni, məsələn, bizim indi uğurumuz var, biz buna sevinirik, amma biz öz torpaqlarımızı nəhayət uzun müddətdən sonra, 30 ildən sonra öz torpaqlarımızı azad edirik. Amma həmin o Köçəryan-Sarkisyan cütlüyü Azərbaycanın torpaqlarının 20%-ini işğal eləmişdi. Yəni, özlərinə aid torpağı azad eləmək deyil, başqasının torpaqlarını işğal eləmişlər. Ermənistan ərazisinin təqribən yarısı qədər əlavə torpaq qazandırmışdılar Ermənistana. Amma həm də korrupsiya ilə məşğul olmuşdular. Həm də ermənilərin haqqına girmişdilər. Onların hüquq və azadlıqlarını tapdalamışdılar. Və indi baxın, deməli indi onlar nə qədər təbliğat aparırlar, Rusiyalara nə qədər kömək edir, pulları da var, parlament təmsilçilikləri, medyaları da var, toplaşma azadlıqları da var. Amma erməni xalqları bağışlamır. Bir bəli, lap belə torpaq almışsan, gedib Ağdama qədər gedib çıxmışdı. Amma mənim sərvətimi də dağıtmışsan, mənim haqqımı da yemisən, mən səni bir də hakimiyyətdə görmək istəmirəm. Baxın,
Deməli ki, xalqların azadlığı olanda onlar korrupsiyonerləri seçmirlər. Onlar insan haqlarına nifrət eləyənləri seçmirlər. Və Ermənistan əhalisi ona görə də bütün bu hərbi məğlubiyyətlərdən sonra hələ də Paşinyanı həmin o Köçəryan və Sarkisyan cütlüyünə qurban vermir. Real olaraq ona qarşı çıxmır. Yəni bu gün hakimiyyətdə Paşinyanın qalmağı zor gücünə deyil. Elə bu günlərdə İrəvan şəhər bələdiyyəsinə onlar ona Aqsaqqallar Şurası deyirlər. Seçkilərdə də yenə seçkiləri utdu demokratik qaydada. Düzdür, səsləri azalıb, 5 il bundan qabaqçı deyil. Amma yenə də nisbətdə ona səs verir erməni əhalisi. Yenə də Köçəryan Sarkisyan birliyinə vermir səs. Nə səs kimi səs vermir, nə onların çağırışı ilə meydana gəlmir. Bu çox bir, bizim üçün də öyrənilməli bir məsələdir. İkinci bir faktor da var. İkinci faktor da budur ki, İkinci Qarabağ savaşında bilirsiniz, Ermənistan əhalisi elə bir ki, şuuraltı barışdı ki, yox, biz Qarabağ uğrunda Azərbaycanlılar kimi vuruşa bilmirik. Hər halda görünür ki, Azərbaycanlılar Qarabağı özününki saydıqları kimi biz özümüzünki saya bilmirik. Axı insan hamını aldada bilər özündən başqa da. Özünü aldada bilməzsən axı. Yaxşı, onlar da bunu gördülər ki, Azərbaycan da deyir Qarabağ mənimdir, biz də deyirik Qarabağ bizimdir. Amma Azərbaycanlılar bir nəfər də tərəddüd eləmədən, bir nəfər də fərarili eləmədən orduya gedir. Özü də belə böyük ruh yüksəkliyi ilə gedir, heç kim yayınmır ordudan. Amma Ermənistanın balaca ordusundan 10 min adam fərarili eləyir. Yəni bunu Ermənistan əhalisi özü də dərk eləyir ki, onlar vuruşmaq istəmir, ölmək istəmir Qarabağdan ötürü. Bizim kimi Qarabağ sevgisi onlarda yoxdur. Onlar şuuraltı başa düşürlər ki, dünya üçün təbliğat öz yerində, amma özləri başa düşürlər ki, Qarabağ onların deyil. Ona görə bu faktor da var və Paşinyanın davam gətirməsində bu rol da var. Və nəhayət üçüncü faktor da var, Paşinyan nəyə görə davam gətirir? Çünki hər halda, biraz əvvəl vurguladım, Azərbaycan hakimiyyəti də Rusiyanı məmnun eləyən o axırıncı addımı atmış. Yəni, məsələn, Rusiyanın könlündən çox keçərdi ki, yəqin bəlkə indi də keçir ki, Azərbaycanla Ermənistan arasında sərhəddə böyük bir toqquşma olsun, Azərbaycan girsin Ermənistan torpaqlarına, o bizim keçmiş Zəngəzur ərazisinə hərbi yolundan girək oranı tutaq, bunu dərhal Avropa Birliyinin müşahidəçiləri qeydə alsın, Azərbaycana qarşı beynəlxalq sanksiyalar gəlsin, Azərbaycan da tez oradan çıxıb, oradakı yolun kommunikasiyanı versin Rusiyanın FSB-sinə, deməli onların təhlükəsizlik orqanına. Çünki həmin o 9 noyabr razılaşmasında o məğlubiyyətin şokundan istifadə edib Putin orada sazişə saldırıb ki, Ermənistandan keçəcək kommunikasiyaların təhlükəsizliyinə nəzarəti Rusiyanın xüsusi xidmət orqanı həyata keçirəcək. İndi isə Paşinyan ondan imtina edir, faktiki imtina edir. Bəli, o sazişdə var o. Deməli, Rusiya ona görə çox arzuluyurdu ki, biz gedib həmin o demək Zəngəzur dəhlizini tutaq, bununla da Azərbaycan bütün dünyanı ilə bir əlaqələri kəsilsin, Azərbaycana münasibət, Belarusa münasibət kimi olsun, bizə qarşı ağır beynəlxalq sanksiyalar gəlsin və biz onsa bir müddətdən sonra oradan çıxaq, amma sanksiyalar qalacaqdır bizə dünya tərəfindən və həmin yeri də verək Rusiyanın həmin o xarici təhlükəsizlik idarəsinə, onlar kommunikasiyalara nəzarət eləsinlər və Ermənistandan asılı olmadan Rusiya, Azərbaycan, Ermənistan üzərindən Türkiyə və bütövlükdə qlobal cənuba yol əldə eləmiş olsun. Və bu yol Ermənistandan asılı olmasın. Rusiyanın planı bu idi. Amma həm beynəlxalq birliyin tavrı, həm ölkə ictimaiyyətinin tavrı Azərbaycan hakimiyyətini də daha tarazlı mövqeyə gəlib çıxmağına kömək elədi. Yəni bizim gözümüzün qabağında Azərbaycan hakimiyyətinin bu məsələyə münasibəti dəyişdi. Əvvəl başqa hava vardı, indi başqa havadır və faktiki Azərbaycan girmir Ermənistan torpaqlarına. Yəni o Paşinyanın belə deyək, devrilməsinin son mərhələsi də bu olmalı idi. Azərbaycan əgər Ermənistanın növbəti bir hərbi məğlubiyyət yaşatsaydı, Zəngəzur dəhlizini də biz zorla almış olsaydıq, onda əlbəttə ki, bir az da Paşinyanın mövqeyi bəlkə də dəfələrlə də pisləşəcəkdi və nəhayət o çevriliş baş tutardı. İndi isə mən ümid eləyirəm ki, Paşinyan hakimiyyətdə qala biləcək. Bilirsiniz, dünyadan böyük bir dəstəyi var Paşinyanın və bir də bir şeylə başa düşmək lazımdır. Rusiya ümumiyyətlə Rusiya rəhbərliyi də siyasətlə ölkəni idarə eləmir axı. Bu avtoritar rejimlər öyrəniblər hər şeyi
dəyənəklə, yumruqla, həbslə, repressiya ilə idarə eləməyə, onlar əslində ictimai rəylə, xalqlarla işləməyi bacarmırlar. Və Rusiyanın Cuya Paşinyanı yıxmaq üçün etdiyi addımlar əslində Ermənistanda çox güclü anti-Rusiya ovqatı yaradıb. Əgər, bilmirəm, sizin efrinizdə gedib-getməyib, çox yaxşı olar getməyibsə getsin, məsələn, Rusiya səfirliyinin qarşısında İravanda çox böyük bir aksiya keçirilirdi və orada Rusiya rəhbərliyi senzuradan kənar şəkildə söylürdü, təhqir olunur. Dünyanın heç yerində belə bir şey yoxdur. Yəni, məhz İravanda polis zor işlətməklə, Paşinyanı qorumaq üçün hələ polis zor işlətməyib. Amma Rusiya səfirliyini polis zor işlətməklə xalqın əlindən aldı. Yoxsa Rusiya səfirliyinə girəcəkdilər. Və orada Rusiya liderləri təhqir olunur açıq şəkildə. Yəni, Rusiya bu saat Paşinyandan da qeyri-populyardır Ermənistanda. Əgər Ermənistanda Paşinyanın popülyarlığı aşağı düşübsə, eyni zamanda Rusiyanın da popülyarlığı artmıyor. Ona görə də hesab edirəm ki, Paşinyan bu mərhələdə hakimiyyətdə qala biləcək və ümid edirəm ki, onun siyasi səriştəsi çatacaq ki, Brüssel prosesindən çıxmasın. O cümlədən Azərbaycan rəhbərliyi də Brüssel prosesindən çıxmasın və biz nəticə etibarilə o təliyə düşməyək. Yox, əgər birdən düşsək, Allah eləməsin, o böyük bir səhv olar, çox böyük səhv olar. Və Azərbaycan heç bir halda bunu eləməməlidir. Azərbaycan hakimiyyəti bunu eləməməlidir. Və bizim bu danışdıqlarımızı da bir çağırış kimi, bir xəbərdarlıq kimi qiymətləndirməlidir. Azərbaycan heç bir halda Rusiyanın maraqlarının bölgədəki ifadəçisi kimi hərəkət eləməməlidir. Onun forpostu olmamalıdır. Azərbaycan öz dövlət maraqlarını Rusiyanın hesabına zərbə altına qoymamalıdır. Və mən inanıram ki, bu olmayacaq. Çünki Azərbaycan hakimiyyəti beynəlxalq sanksiyalara da həssasdır. Bilirsiniz, Azərbaycan hakimiyyətinə bağlı olan çoxsaylı offshore şirkətlər var, çoxsaylı böyük vəsaitlər var xaricdə. Ümumiyyətlə, Azərbaycanın elə dövlət sektoru da, iqtisadiyyatı da xarici sanksiyalara çox həssasdır. Ona görə də mən hesab edirəm ki, Azərbaycan hakimiyyəti hər şey eləyəcək ki, həmin o beynəlxalq sanksiyalara tuş gəlməsin. Bu da o deməkdir ki, Ermənistanla aramızda İrim miqyaslı müharibə olmayacaq. İrim miqyaslı müharibə olmayacaqsa, Brüssel prosesini davam eləmək şansı var və Paşinyanın da hakimiyyətdə qalmaq şansı var.